Azərbaycanın ərazi bütövlüyü uğrunda döyüşlərdə şəhidlik zirvəsinə ucalan Qəbələli qəhrəman oğullardan biri də Xeyirbəy Səfərçinovdur. Şəhadətinin il dönümündə İgid vətən oğlunun xatirəsi anılıb. Yeni Dızaqlı kənd qəbristanlığında şəhidin məzarı üstünə gül dəstələri düzülüb, xatirəsi ehtiramla anılıb, ruhuna dualar oxunub. Xeyirbəy Səfərçinov 1993-cü il oktyabrın 5-də Qəbələ rayonunun Yeni Dızaqlı kəndində anadan olub. Vətən müharibəsi zamanı Suqovşan qəsəbəsinin azadlığı uğrunda gedən döyüşlərdə savaşıb. Oktyabrın 22-sində şəhidlik zirvəsinə ucalıb. Ölümündən sonra Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin sərəncamları ilə vətən uğrunda və Laçının azad olunmasına görə medallarına layiq görülüb. Laçının azad olunmasına görə medalı elə anım mərasimində səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin Qəbələ rayon şöbəsinin rəhbəri tərəfindən şəhidin atası Cəlil Səfərçinova təqdim edilib.